Arkada gördüğümüz Domik'in üstüne koyulacak o kupol reklam baneri kimi. Tigolamız yığılır. Bu Tigolanın yığılma anıdır. Yavaş yavaş işləyirik. Demək olar ki 2 saatdir başlamışıq işə. Maşallah 4 nəfərlə hərə bir tərəfdən tökülüb. Demək olar ki işi təhvil veririk. Bir şey qalmayıb inşallah qutaracaq. Bu gördüyümüz kupol hansısa firmanın şəhərdə yerləşdirəcəyi bir reklamın üstünün dam örtüyü olacaq. Maraqlı bir şeydir. İçində də vaqon olacaq. Deyilənə görə kukla teatrının qabağına qoyulacaq. Ustalarımız sağ olsunlar, işləyirlər. Elgüz usta sağ olsun. Çox əziyyət çəkir. Allah onun əziyyətin bəhrəsini versin. Həmçinin bütün ustalarımız. Çox məsuliyyətlidir. Çox işgüzardılar. Bir sözlə üzağardanırlar. Sağ olsunlar. Bu da tam son halı. Yığılıb. O, axırda görsənin yuxarıdakı mismarları. Bu işimizden de bu kadar. İnşallah ki bu işimizi de tamamlayıp başka işlere geçirir Allah'ın kömürlüğüne. Helalik. Sağ olun, salamat kalın. Kanalımıza abone olup videolarımızı beğenmeyi unutmayın. Like eleyin. Sağ olun, salamat kalın. Bu da bizim Qatarımız.